Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın ki, ən yeni xəbərləri ilk siz görəsiniz. Rəqqasə Rəna Ağamuradova ailə həyatı qurmağa hazırlaşır. O, bu Aqdam TV maqazini açıqlamasında deyib. O bildirib ki, rəqsdən uzaqlaşmağa hazırlaşır. Bir layihəm var, rəqs məktəbi açacaq. Alınsa rəqqasəlik etməyəcək. 36 yaşıma qədər belə bir sevgi yaşamamışdım. Biz bir gün belə ayrı qalmamışıq. Xoşbəxtəm ki, belə bir sevgi yaşadım. Ərə gedirəm. Yeni xəbər kanalı olaraq mövzunu diqqətdə saxlayırıq. Ölkə gündəminin anında xəbərdar olmaq üçün kanalımıza abunə olub bildirimləri açmağınız kifayətdir. Bizi həmçinin Telegram, Instagram və Facebookda da izləyə bilərsiniz.